Astara rayonu növbəti şəhidini verdi. Şəhid müddətən artıq həqiqi xidmət hərbi qulluqçusu Zeynalov Sadıq Kamiloğlunun dəfn mərasimindən olan görüntüləri sizlərə təqdim edirik. Allah rəhmət eləsin. Şehitler diridir, şehitler ölmüyor. Allah yanında da diridir insanların, halkın kalbinde de şehitler ta kıyamete kadar diri olacak. Ebedidir şehitler. Dünenleri bir verilişe bakırdım, bir aşı üzül üstüden. Vatandarda bir tane şehidi getirdiler. Burada şehit atası cemaatine yakınlaştı ki her kim bana başsağlığa gelirse eğer, hiç kim benim kapıma gelmesin. Her kim gelirse benim oğlumun şehit olmasıyla beni tebrik eylesin. Çünkü Allah Kur'an-ı Kerim'de şehitliği bu cür kıymetlendirir. Allah askerlerimizi hifz eylesin inşallah. Ben ilk növbədə her birimizin özlerinin teşekkürümü bildiğim. Ben hemşe demişim, biz birlikdə güclüyüz ve birik. Bilirsiniz ki, bir ay bundan öncə ölkəmizdə vətən müharibəsi başladı. Rəşadətli ordumuz erməni quldurlarını müqəddəs torpaqlarımızdan təmizləyirlər. Və müzəffər ordumuz bu bir ayda şanlı tarix yazır. O tarixdə bizim şəhidlərimizin hər birinin müstəsna xidməti var. Baxın, bir ay müddətində biz 4 rayon mərkəzini işğaldan azad etdik. 3 qəsəbə, 100-dən çox kəndlər. Həmin ərazilərdə bizim şanlı bayrağımız qalqalanır. İnşallah müzəffər ordumuzun gücü ilə, Ali Başkomandanımızın rəhbəri ilə, digər işğal altında olan torpaqlarımız tezliklə azad olunacaqdır və həmin ərazilərdə də şanlı bayrağımız qalqalanacaq. Mən şanlı bayrağımızı şəhidimizin atasına təqdim edirəm və deyirəm, başımı dik tut, sənin oğlun bizim xalqımızın qəhrəmanıdır və fəxr edirəm. Allah sabır versin, sabır versin. Şehidimizi salavatla yad edelim. Allahümme salli ala Muhammed. Allahümme salli ala Muhammed.
zalimin bil zalimin. Amin. Vel kafirin bil kafirin. Amin. Vel munafikin bil munafikin. Amin. Rahim Allahu men yegra ul fatiyati ma as salava. Allah şehitlerimizə rəhmət eyləsin. Amin. Sizləri qorusun. Allah əskərlərimizi hifz eyləsin. Amin. Allah torpaqlarımızı hifz məhfuz eyləsin. Amin. Allah erməni düşmənlərimizi xaruzəlil eyləsin. Amin. Allah sizlərdən razı qalsın. Həm biz də sizin nazarınıza bu koronavirusa qarşı hər birimizdən xahiş edirik. Bu dəfn mərasimində yox. Evdə də, çöldə də, məhəllədə də mütləq bu məsafəyə Allah eləməsin. Görürsünüz, bu respublikada da artır. Bu bizim hərbiyə yayısa ikinci cəhbaşmaq demək. Bu bizə lazım deyil. Bu məqamda mütləq xalqımız iri olmalıdır, ayaqda olmalıdır, sağlam olmalıdır. Və nəzərə alaq ki, o cür quldur düşmənlə də bizim iki dəskərlərimiz bax, bu cür savaş aparır, gərək olan hamısı sağlam olur. Buna görə xahiş edirəm, o bu masallara diqqət edin. Sağ olun. Allah bir daha tam şahitlerimize rahmet eylesin.